Azərbaycanda ümumilikdə 70 siyasi partiya mövcuddur. Partiyaların böyük əksəriyyəti demək olar ki, fəaliyyət göstərmir. Bir sıra partiyalarda isə cəmi 5-10 nəfər üzv qalıb. Siyasi partiyalarda gəncləri görmək demək olar ki, müşkül məsələyə çevrilib. Gənclər niyə siyasi proseslərdə aktiv iştirak etmir? Vətəndaş və İnkişaf Partiyasının Gənclər Təşkilatının sədri Zahir Qasımov deyir ki, hakimiyyət gənclərin siyasi proseslərdə iştirakından maraqlı olmadığından onlara bir sıra problemlər yaradır. Bu səbəbdən də gənclərin böyük bir qismi siyasi proseslərdən uzaq durmağa məcburdur. Bu hakimiyyətin, bugünkü hakimiyyətin, yəni bugün gəlmiş deyil, 28 ildir bu hakimiyyətdə hökm sürən hakimiyyətin bilərəkdən yürütdüyü bir siyasətdir. Yəni gənclik hər bir cəmiyyətin sabahıdır. Bugünkü sabah artıq bugündən siyasətdə olsa, sabah üçün bunlar üçün problem yaranacaq. Yəni bugünkü gənclərin başı müxtəlif formada qatılıb. Gənclik nə istəyir? Kariyeri istəyir, düzdür. Biri siz və yaxud da mən. Gələcəkdə öz kariyeramızı, öz tutduğumuz yolu inkişaf elətdirmək istəyirik. Sabah Azərbaycanda hansı bir müxalif partiyanın gənc bir üzvü gedib inkişaf etmiş bir biznesin sahibi ola bilər? Var mı belə bir nümunə? Yoxdur. Yəni, bilərəkdən gəncləri universitet dövründən, tələbəlik dövründən cəlb edirlər yapa və yaxud da heç yapa gəlməyən gənclərin sabah hansısa bir siyasi partiyada olduğu halda heç bir işi, kariyerası düz getmir. Adi işe gedib düzəlməyə heç bir dünya ölkəsində bəlkə də belə bir şey yoxdur. Mən görməmişəm, rastlaşmamışam ki, siyasi partiyalara üzvlük haqqında işə qəbul anketində yer ayrılsın. Siyasi partiyalara, hansısa siyasi partiyanın üzvüsəmi və yaxud siyasi partiya mənsubluğun varmı? Yəni, bu hamısı Azərbaycan gəncliyini çəkindirir bundan. Budur Azərbaycan gəncliyinin qarşısını alan ki, siyasətə gəlməsin. Yəni, hər bir normal gənc öz gələcəyini, öz gələcək ailə həyatını və yaxud da öz gələcək evini düşünür. Bugün o planlarla, o fikirlərlə yaşayır. Bugün bilə-bilə ki, sabah mən müxalifətə getsəm, hansısa bir müxalif partiyaya üzv olsam, sabah mənim qarşımı kəsəcəklər, mən kariyerə yüksəlişim olmayacaq, gedib hər hansı bir dövlət idarəsində, hər hansı bir nazirlikdə mən vəzifə tuta bilməyəcəm, öz oxuduğum, məsəl üçün də, universitetdə bitirdiyim ixtisas üzrə işləyə bilməyəcəm, dövlət işlərində hansı gənc gələr. Yəni bu hamısı ən xırda mən sadaladıqlarım onların çəkindirəcək bir formasıdır. Onu da belə başa düşmək olar ki, sizin fikrinizdən ki, Azərbaycan gəncliyi sosial-iqtisadi durumunun aşağı olacağından narahat olub, siyasətə ümumiyyətlə müxalifətə qarışmır. Birinci səbəb budur. Birinci, ən ilkin səbəb budur.